Salam dostlar, hər vaxtınız xeyir olsun. Bu gün Bakı Ağır Cinayətlər Məhkəməsində vicdan məhbusu Bəxtiyar Hacıyevin növbəti məhkəmə prosesi baş tutdu. Saxta və bir o qədər də geydirmə cinayət işi üzrə zərər çəkmiş şəxs qismində tanınmış Ülviya Alovlu vicdan məhbusu Bəxtiyar Hacıyevin suallarını cavablandırdı. Lakin sualların mahiyyəti qaldı bir tərəfdə, aşağılayıcı, təhqiramiz cavablar verildi. Nədənsə iclasa sədrlik edən hakim Əli Məmmədov isə müdaxilə etmədi. Əksinə şərait yaratdı ki, Bəxtiyar Hacıyev barədə təhqiramiz fikirlər bildirilsin. Bu, o hakimdir ki, Bəxtiyar Hacıyev çıxış edəndə, sual verəndə, özünü müdafiə edəndə, hər məhkəmə prosesi zamanı onun cümlələrini, fikirlərini kəsir. İmkan tanımır ki, şərlənmiş siyasi məhbus özünü ifadə edə bilsin. Müdafiə hüququnu qəfəsin arxasından realizə edə bilsin. Bu dəfə Bəxtiyar Hacıyev haqlı olaraq əsəbləşdi və hakim Əli Məmmədovun sifətində bunları söylədi. Bura bax, prosesi adam kimi apar. Hakim Əli Məmmədovun rəngi qızardı, əsəbi halda reaksiya verdi. Hacıyev, sən danışığında diqqətli ol, xəbərdarlıq edirəm. Bəxtiyar Hacıyev daha da səsini yüksəltdi və emosional halda bildirdi. Əvvəla, sən yox, siz deyə müraciət et. İkincisi, sən adam deyilsən. Belə olan halda siyasi məhbus Bəxtiyar Hacıyevin adam saymadığı Əli Məmmədov incidi, prosesi yarımçıq saxladı və getdi. İndi küsüb gedib, təbii, özü bilər, tezliklə həmin salona dönəcək, əmrə müntəzir kimi digər hakim yoldaşları ilə bərabər işi başa vurub sahiblərinin üzünü ağ etməyə çalışacaqlar. Xüsusilə də siyasi ağırlıqlı cinayət işi üzrə canfəşanlıq edən Əli Məmmədov. Əziz dostlar, qərb fəlsəfəsinin yaradıcılarından biri sayılan klassik Yunan filosofu Sokrat hakimdə 4 zəruri keyfiyyəti fərqləndirirdi. Düşünürəm ki, Bakı Ağır Cinayətlər Məhkəməsinin hakimi Əli Məmmədov da elə indiki halda bu keyfiyyətləri qoyub dinləsin. Sokrat deyirdi ki, hakim səbr və nəzakətlə dinləməli, ağılla cavab verməli, soyuqqanlı düşünməli, qərəzə yol vermədən ədalətli qərar çıxarmalıdır. Daha əvvəlki məhkəmə təcrübələrindən müşahidə etdiyim kimi, Əli Məmmədov da təəssüf ki, bu keyfiyyətlər yoxdur və o, əmir buyruqçusu quludur, hüququ maşadır. Bu mənada vicdan məhbusu Bəxtiyar Hacıyevə haqq verməyəsən, bəs nə edəsən? Videolarımızı vaxtında izləmək istəyirsinizsə, YouTube kanalımıza abunə olun.